Liv Monadey Hospitalın baş sponsorluğu ilə sağlamlıq durumuna baxırsınız. Neftçi Azərbaycan Premier Ligasının 6-cı turunda Dalğa Arenada Araz Naxçıvanın qonağı olacaq. Oyundan əvvəl komandamızdakı sağlamlıq durumu ilə bağlı ən son məlumatları Neftçinin baş həkimi Şaiq Zöhravlı bizə çatdıracaq. Deməli, komandanın futbolçularından hal-hazırda zədəli Rəhman Hacıyevdir. Hal-hazırda müalicələr və fərdi hərəkətlərlə kifayətlənir. Ömər Buludov və Eddi Srafilov artıq komanda ilə məşqlərə qoşulub və Emil Balayevin hal-hazırda bərpa prosesləri davam edir. Liv Bonadeye Hospitalın baş sponsorluğu ilə sağlamlıq durumunu izlədiniz.